Qubada əsas kənd təsərrüfatı məhsullarından sayılan alma yığımına start verilib. Kənd Təsərrüfatı Nazirliyinin göstərişinə əsasən rayonda kənd təsərrüfatına göstərilən xüsusi diqqət və fermerlərin yaxşı məhsul əldə etmələri üçün maarifləndirici tədbirlərin keçirilməsi rayonda alma bağlarında məhsuldarlığın yüksək olmasına şərait yaradıb. Quba Kənd Təsərrüfatı İdarəsinin mütəxəssisinin sözlərinə əsasən bu il bağlarda məhsuldarlığın yüksək olması ilə yanaşı, fermerlərin məhsulun satışı ilə də bağlı çətinlikləri olmayacaq. Bildiyimiz kimi Quba rayonu meyvəçiliklə inkişaf eləmişdir. Hal-hazırda Quba rayonunda 17 min hektar meyvə bağı vardır ki, onda 14 min hektar bar verən, 2 min hektarı intensiv salınmış meyvə bağlarıdır. 14 min hektar meyvə bağında bu il məhsuldarlıq yüksəkdir. Lakin buna baxmayaraq həm məhsuldarlığın satılmasında fermerlər arasında müəyyən bir problemlər yaranmışdır. Kənd Təsərrüfatı Nazirliyinin xətti ilə Dövlət Aqrar Ticarət Şirkəti yaranmışdır ki, həm bu Dövlət Aqrar Ticarət Şirkəti kənd təsərrüfatı məhsullarını fermerlərdən alır və onları xarici şirkətlərə satmasına köməkli göstərilir. Yəni bundan sonra istər hər bir almanın ya digər kənd təsərrüfatı məhsul satışı ilə ciddi bir problem olmayacaqdır. Fermerlər bu il suvarma sistemlərində çətinliklərin olmadığı və yağıntıların miqdarının qənaətbəxş olduğu üçün bağlarda müxtəlif xəstəliklərin olmadığı və eləcə də düzgün dərmanlama işlərinin görüldüyü üçün məhsuldarlığın yüksək olduğunu bildirirlər. Ötən il 1 hektar sahədən 10 tona yaxın meyvə götürmüşəm. Ancaq bu illəri həmən keçən 2 ilə nisbətən məhsuldarlığımız boldur, artıqdır, yəni keyfiyyətlidir. Bu il meyvələrin tez yetişənli satışa vermişik. Hal-hazırda bugünkü qiymətə 40-50 qəpik civarında satmışıq. Bizim o gələcəkdəki o qış meyvələri var. O qış meyvələri hal-hazırda sentyabrın ortalarında dərilib satılacaq həm bizim yerli bazarlara, həm xarici bazarlar üçün. Bu il meyvəmiz boldu, meyvə yaxşıdır. Satışla problem əvvəl olurdu, indi yox. 2 ay əvvəl Kənd Təsərrüfatı Nazirliyi Aqrar Ticarət kompleksi yaradıb, meyvəmizi ora aparıb təhvil verəcəyik. Onu da qeyd edək ki, Kənd Təsərrüfatı Nazirliyinin tabiliyində Dövlət Aqrar Ticarət Şirkəti təsis edilib. Şirkətin məqsədi fermerlərə metodiki tövsiyələrin verilməsi, tədarük şirkətləri ilə fermerlərin əlaqələrinin qurulmasına dəstək, fermerlərin bazara çıxışı istiqamətində məsləhət xidmətlərinin verilməsi, aqrar sahədə sosial məsuliyyət anlayışı çərçivəsində maarifləndirici xüsusi bülletenlərin və digər nəşrlərin buraxılmasından ibarətdir.